Azərbaycan 3 erməni hərbçisini Ermənistana qaytarmaqla növbəti dəfə humanizm prinsiplərinə sadiqliyini nümayiş etdirdi. Ermənistan 44 günlük müharibə dövründə, eləcə də 30 illik işğal zamanı azərbaycanlılara, o cümlədən mülki vətəndaşlara qarşı insanlığa sığmayan aktlar həyata keçirsə, qırğınlar törətsə də, Azərbaycan mülki ermənilərə, əsirlərə qarşı hər zaman humanizm prinsipləri ilə yanaşıb. Azərbaycan Prezidenti İlham Əliyev hələ 2-ci Qarabağ müharibəsi günlərində, o günlərdə ki, Ermənistan Azərbaycanın şəhər və qəsəbələrinin raket atəşinə tutur və mülki insanları qətli yetirirdi. Dəfələrlə bəyan etmişdi ki, Azərbaycan qisası döyüş meydanında almağı üstün tutur. Bəli, biz ermənilər deyilik. Onlar bizə qarşı etnik təmizləmə törədiblər. Onlar Dağlıq Qarabağdan və ətraf 7 rayondan bütün azərbaycanlıları qovublar. Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində bizim 1 milyon qaçqın və məcburi köçkünümüz var. Lakin biz eyni qaydada davranmayacağıq. Biz qisas almayacağıq. Mən dəfələrlə demişəm. Hətta onlar Gəncəni bombalayanda, hətta onlar Bərdəni bombalayanda, onlar başqa şəhərləri bombalayanda və 92 insanı, mülki şəxsi öldürdükdə mən dedim ki, biz qisasımızı döyüş meydanda alacağıq. Ermənistan hərbçiləri işğal altındakı Azərbaycan ərazilərindən qaçmağa məcbur olanda axıl xəstə erməniləri köməksiz vəziyyətdə qoymuşdular. Onda da həmin ermənilərin köməyinə Azərbaycan əsgəri satmışdı. Ermənistan isə onları qəbul etməkdən boyun qaçırırdı. Siz bizim Hadrutda tapdığımız yaşlı iki adam haqqında əhvalatı bilirsiniz? Onların qohumları və hərbçilər onları sadəcə olaraq tərk edərək qaçmışdılar. Bir qadın və bir kişi, təxminən 90 yaşlarında. Biz onları buraya, Bakıya gətirdik, xəstəxanaya yerləşdirdik və onları Ermənistana təhvil verdik. Bilirsiniz nə baş verdi? Həmin yaşlı kişi artıq sərhəddə, Qazaxda, buradan uzaqda olanda ermənilər onu qəbul etməkdən imtina etdilər. Onlar dedilər ki, o xəstədir, tezliklə öləcək, biz onu istəmirik. Bilirsiniz, onlar məhz belə etdilər. Həmin şəxs Qırmızı Xaçın himayəsi altında xəstəxanaya yerləşdirildi. Və qadın onlara təhvil verildi. Əhsuslar olsun ki, kişi öldü. Biz mülki şəxslərə bu cür davranırıq. Azərbaycan müharibə dövründə yaralı erməni hərbçilərin müalicəsi üçün də bütün tədbirləri gördü. Baxmayaraq ki, o hərbçilər işğalçı ordunu təmsil edirdilər. O ordunu ki, günahsız azərbaycanlıların qətlinə görə məsuliyyət daşıyır. Ümumilikdə hər zaman cənab prezident də bunu qeyd edir ki, Azərbaycanla erməninin fərqi çox böyükdür və biz bunu vətən müharibəsinin də simasında gördük. Azərbaycan vətən müharibəsi, 44 günlük davam edən vətən müharibəsində hər zaman mülki əhalidən, erməni mülki əhalisini hədəf almadı, yalnız və yalnız erməni hərbi nöqtələrini atəşə tutdu. Amma Ermənistan tamamilə əksinə bizim münaqişə zonasından 100 kilometrlərlə aralıda məsafədə yerləşən Gəncəni, Bərdəri, Tərtəri və digər yaşayış məntəqələrimizi və xüsusən gecə saatlarında qadağal olunmuş raketlərlə atəşə tuturdu. Əlbəttə ki, bu ölkə prezidenti cənab İlham Əliyevin birbaşa tapşırığı ondan ibarət idi ki, 44 günlük vətən müharibəsində Azərbaycan hərbiçiləri bu humanist addımları atdı. Hətta ermənilər özləri qoyub qaçdığı o zaman vətən müharibəsində iki nəfər yaşlı qadın və kişini qoyub qaçmışlar və Azərbaycan hərbçiləri onları götürdü və daha sonra Qırmızı Xaç vasitəsilə ermənilər tərəfə qaytarıldığı təqdirdə ermənilər yalnız onlardan birini qəbul etdilər və digərinin xəstə, qoca olduğu üçün və geri qaytardılar. Əlbəttə ki, bu erməni xislətidir. Ermənilərin elə 30 il müddətində Azərbaycan torpaqlarını işğala məruz qoyduqları zaman burada törətdikləri vandallıqlar, vəhşiliklər və o cümlədən Birinci Qarabağ müharibəsində də elə törətdikləri soyqırımlar, insaniyyətə, bəşəriyyətə misli görünməmiş bir vəhşiliklərin nümayiş elətdirilməsi, əlbəttə ki, bu ermənilərin xislətinə, onların vəhşiliyinə aid olan bir məsələdir. Və bu günlərdə əlbəttə ki, Azərbaycan bir daha bütün dünyaya nümayiş elətdirdi ki, Azərbaycan humanist bir ölkədir, Azərbaycan sülhsevər bir ölkədir, Azərbaycan xalqı həm humanist, həm sülhsevər bir xalqdır və bölgədə əminamanlığın, uzun müddətli sülhün bərqərar olunması üçün həm dövlət səviyyəsində, həm xalq səviyyəsində Azərbaycan hər tərəfli işlər görür. Qeyd edək ki, Ermənistana təhvil verilən şəxslərin hərbi qulluqçu olduqları təsdiqlənsə də, onların cinayətkar fəaliyyətlərdə, o cümlədən Azərbaycan hərbi qulluqçularının və ya mülki şəxslərin ölümü və ya yaralanması ilə nəticələnən əməliyyatlarda iştirakı müəyyən edilməyib.